Bugün Türkiyədə Antalya Diplomatiya Forumu öz işinə başlayıb. 19 dövlət başçısı, 73 nazir, 57 beynəlxalq təşkilatın rəsmisi və toplam olaraq 4500 nəfərin iştirak etdiyi 3-cü Diplomatiya Forumunda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla yanaşı, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan da iştirak edir. Forumda nazirlərin təkbətək görüşü nəzərdə tutulub mu bu və digər bir sıra məsələlər haqqında Türkiyə üzrə müxbirimiz Ramin Hüseynov danışacaq. Salam Ramin. Buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Bugün diplomatiyanın nəbzi Antalya'da döyünür desək, yanlış etməmək. Çünkü bugün artık Martın 1-dən Antalya Diplomatik Forumu Türkiye Respublikası Prezidenti Recep Tayyip Erdoğan'ın himayesinde öz işine başlayıp, qeyd edim ki, rəsmi açılış yerli vaxtına saat 14:30'da olacak, ama səhər saatlerinden artık panel iclaslar, müzakirələr artık fəaliyyətə başlayıb, keçirilir və qeyd etdiyiniz kimi, bəli, bir çox ölkələrdən nümayəndələrlə yanaşı, həm də bu beynəlxalq geniş miqyaslı tədbiri işıqlandırmaq üçün 250-si xarici olmaqla, ümumilikdə 750 media təmsilçisi və mən də daxil olmaqla bu məkanda səhər saatlarından fəaliyyətə başlayıb və bu il üçüncüsü keçirilər. Antalya Diplomatik Forumunun əsas devizi böhranlar zamanında diplomatiyanı önə çıxartmaq devizi olacaq. Bu deviz də baş tutub və martın 3-ünə qədər davam edək. Forumda, panel iclaslarda, müzakirələrdə zamanımızda gücün diplomasiyasının hökm sürdüyü zamanımızda diplomasiyanın gücünü müstəviyyə gətirmək, bununla yanaşı müharibələr, konfliktlər, qeyri-qanuni miqrasiya, ksenofobiya, anti-islamizm, süni intellektin gətirdiyi gözlənilməz problemlər, iqlim dəyişikliklər və bu kimi bir çox problemli mövzulardan birgə çıxış yolu axtarılacaq. Əlbəttə ki, yenə də əsas ana xətt diplomatiya, diplomatiyanın gücü olacaq və qeyd edim ki, Azərbaycan da bu tədbirdə geniş heyətlə təmsil olunur və bugün Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun iştirakı ilə panel iclas keçiriləcək və bu panel toplantının başlığı Türk dünyasında təşkilatlanma 21-ci yüzillikdə Türkiyə Dövlətləri Təşkilatı başlığı olacaq. Qeyd edim ki, bundan başqa digər panellərdə də Azərbaycan nümayəndələri təmsil olunacaq. Məsələn, bizim diqqətimizi çəkən mövzulardan, panellərdən biri də dəyişən təhlükəsizlik təhdidlərini anlamaq üçün yeni xarici siyasət yanaşmaları adlı başlıqlı paneldə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyevin çıxışı, iştirakı gözlənilir. Və ümumilikdə onu qeyd edim ki, bu beynəlxalq tədbirdə formatına, beynəlxalq tədbirin formatına ikili görüşmələr yaxındır, yəni ikili görüşmələr keçiriləcək. Və bu ikili görüşmələr çərçivəsində Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Ermənistanlı mövqedaşı ilə görüşməsi də istisna edilmir. Bildiyiniz kimi onlar dünən Almanya'da görüş başladı və bu haqda geniş açıqlama da mediaya verilmişdi. Və bugün də əldə etdiyimiz məlumatlara görə ikili görüşmə yenə də baş tuta bilər. Amma yenə də belə deyim, rəsmi olaraq təsdiqlənməsə də belə bir ehtimal var. Və az öncə də Azərbaycan Respublikası Xarici İşlər Naziri bir çox ikili görüşmələr keçirdi və bu ikili görüşmələrdən biri də Türkiyənin Müdafiə Sənayesi Naziri Haluk Gövgünlə baş tutdu və Haluk bəy ikili görüşmədən sonra Azərbaycan mediasına açıqlama verdi və daha sonra biz həmçinin TÜSAŞ sədri ilə müsahibə aldıq və o qeyd etdi ki, bu yaxınlarda havaya uçan Türkiyənin Milli Müharib Tan uçağının xüsusi bir hissəsi Azərbaycanda istehsal olunur. Belə bir maraqlı açıqlama etdi. Hər iki müsahibəni də diqqətinizə çatdırmaq istərdim. Azərbaycan hər zaman bu platforma ən üst səviyyədə və ən yüksək katılımla katılıyorlar. Yəni gərək bakan səviyyəsi, gərək STK'lar her sene çok büyük ilgi gösteriyor. Ben öncelikli olarak tabii Sayın Bakan'ı geçmiş seçim ve yeni atanmasından dolayı tebrik ettim. Hayırlı olsun temennilerinde bulundum. Bizim savunma alanındaki gelişmelerimiz, iki ülke arasındaki gelişmeler konusunda bilgilendirme yaptım. Yeni bundan sonraki yapacağımız çalışmalarla alakalı konuştuk. Genel çerçeve bu şekildeydi. Azerbaycan biliyorsun çok entegre durumdayız. Siz de modernizasyonlar yapıyoruz TUSAŞ olarak. Aynı zamanda Sayın Cumhurbaşkanlarınız
Kaan'a olan ilgilerini belirtmişlerdi. Aramızda protokoller imzalandı. İnşallah çok yakın çalışacağız. Sizin oradaki tesisleriniz daha önce gelip gördük, onları da ziyaret ettik onları. Ben çok yakın görüyorum ve Azeri gençleri de aslında hem Türkiye'de çalışan hem de bizim Türkiye'den de mühendislerin orada çalışmasını isteriz. İnşallah ileride sizler de şimdiden zaten başladınız. Çok güçlü bir sanayi kuracaksınız. Bilmiyorum biliyor musunuz, imalatla ilgili iyi yetenekleriniz var. Kaan'a parça da üretiriz. İlk uçan uçağımızda Azerbaycan'dan parça var, onu söyleyeyim. Onda uçtu, hayırlı olsun.